Salam. Bu videomuzu sizə 3-cü sinif riyaziyyat kitabında səhifə 56-dakı tapşırıqların izahını verəcəyik. Səhifə 56-dakı tapşırıqlar pullarımıza aid tapşırıqlardır. 1-ci tapşırığın izahı ilə başlayaq. 1-ci tapşırıqda pulları kiçikdən böyüyə, böyükdən kiçiyə düzməklə saymağınızı istəyir. İlk öncə pullarımızla tanış olaq. Bildiyimiz kimi pullarımız manatlıqlar və qəpikliklərdən ibarətdir. Əsas pul vahidimiz manatdır və qəpikliklərimiz var: 1 qəpik, 3 qəpik, 5 qəpik, 10 qəpik, 20 qəpik və 50 qəpik. Manatlarımız isə var: 1 manat, 5 manat, 10 manat, 20 manat, 50 manat, 100 manat və 200 manat. İndi isə başlayaq birinci tapşırığı həll etməyə. İlk öncə balacadan başlayıb sayır. Ən balacamız 1 manatdır. İlkinə 1 yazıb Sonra 5dir. 1-lə 5-i toplayanda olur 6. Altı. 6-nın üzərinə bu 5 gələndə olur 11. 11-in bir. üzərinə 10 gələndə olur i 21. 21-in üzərinə 20, 41, 41-in də üzərinə 20, 61 olur. İndi tərsinə, böyükdən balaca yasayıram. Ən böyüyüm 20-dir. 20 + 20 = 40. 40 + 10 = 50. 50 + 5 = 55. 55 + 5 = 60. 60 + 1 = 61. İndi biz də eyni şəkildə düzəcəyik. Deməli, birinci tapşırığın ikincisini başlayıb yazmağa. Ən kiçik vahidimiz burada 5-dir. Yazıram ilkinə 5. Beş. 5-lə bu beşi toplayanda olur 10. On. Onun üzərinə bu beşi gələndə 15. 15-in beş. üzərinə bu beşi gəlsəm 20. 20-nin üstünə bu beşi gəlsəm 25. Beş. Sonra 25-in üzərinə bu 10-u əlavə edirəm, 35. Üzərinə digər 10, 45 üzerinə 50, 95 və üzərinə 100 olur 195. İndi isə tərsinə sayaq, ən böyüğündən. 100 100-dan başlayaq. 100 100 üstərinə 50, 150 üzərinə 10, 160, üzərinə digər 10, 170. Üzərinə indi beşləri gəlirəm. Üzərinə 5, 175. Bu 5, 180. Sonrakı 5, 185. Digər 5-i əlavə etsəm 190 və sonuncu 5-i də əlavə edirəm, olar 195. Bu ikincisi idi. İndi keçək üçüncüsinə. Yenə burda en balaca 1-dir. 1. Bir. 1 + 1 2. 2 + 5 7. 7-nin üzərinə 10 əlavə edirəm. 17. 17-nin üzərinə 100 117 və üzərinə digər 100-ü əlavə elirəm. Olur 217. Tərsində böyüdən saysaq, 100-dan başlayaq. 100 100-ün üzərinə bu 100 olur 200. 200-ün üzərinə 10 210 üzərinə 5 215 1 216 və digər 1 217. Keçək sonuncusuna. Eyni şəkildə sonuncunu da davam etdiririk. Balacadan başlasam ən balaca 10'dur. Onun üzərinə 20-ni əlavə etsəm 30. 30-un üzərinə digər 20-ni əlavə edirəm, 50. Bu 20-də əlavə etsək 70. 70-in üzərinə 50, 120. 120-nin də üzərinə 50, 170. İndi isə tərsinə, böyükdən balacaya sayaq. 50 Digər 50-ni əlavə etsəm 100. 100 üzərinə 20, 120. Digər 20-ni əlavə edirəm. 140. Bu 20-ni də əlavə etsəm olur. 160 və sonunda 10-u üzərinə əlavə edirəm, olur 170. Beləcə birinci tapşırığımız yekunlaşdı. İndi isə keçək ikinci tapşırığa. İkinci tapşırıda pulları sayıb müqayisə etməyimizi istəyir. Onları müqayisə etmək üçün ilk öncə manatları müqayisə edirik. Manatı böyük olan pul böyüdür. Manatlar eyni olduqda isə qəpiiklər müqayisə edirik. Başla, birinci gördüyümüz kimi sayıb 20 + 1, 21 manat, 50 + 20, 70 qəpiy. Digərində 10, 11, 12. 12 manat, 20, 20, 40 qəpiy. İkinciyə baxaq. 100, 110, 120. 120 manat qəpikliklərlə 20 20 40 bu da 10 olur 50 qəpiy. Aha. Digərində 50 50 100 120. 120 manat 20 50 20 70 bu da 10 80 qəpiy. İlkincə yazaq altı hissələri nə sorğu müqayisə edərik. 50 bu da 5 olur. 55 manat 20 bu da 10 30 qəpiy. Digərində 10 20 20 40 50 bu da 1. 51 manat 50 70 bu da 80. 80 qəpiy. Və sonuncu da hesablayaq. 20 10 30 bu da 5. 35 manat qəpiyimiz isə 20 bu da 10 30 qəpiy. Digərində 20 10 30 31 manat qəpiy ilə 10 10 10 3 dənə 10-umuz 30 qəpiy. İndi isə keçək müqayisəyə. Təbii ki, burada ikincidə manatlar eyni olduğu üçün qəpiyləri müqayisə edirik. 80 qəpiy 50 qəpiydən böyük olduğu üçün 2-ci pul baydı, 1-cidən böyükdür. Burada 55 manatdır, burada 51 manatdır. Təbii ki, 55 manat ona daha böyükdür. Və sonuncu da 1-ci də 35 manatdır, digərində 31 manat. Təbii ki, 35 manat 31 manatdan böyük olar. Keçə indi 3-cü tapşırığa. Cədvələ görə məsələləri həll edin. Məsələli çağızdan kəsilmiş, bunlar üzərində araşdırın. Gülnaz 3 qutu plastelin almaq istəyir. O nə qədər pul ödəməlidir? 3 qutu plastilin. 1 qutu plastilinin 1 manat 50 qəpi idi. Deməli, biz də 3 dənə 1 manat 50 qəpii toplamalıyıq. Deməli, 3-cü tapşırığın 1-cisidir bu. Deməli, 1 manat 50 qəpi + 1 manat 50 qəpi + 1 manat 50 qəpi. 1 manat, 1 manat, 2 manat. 50 qəpiiklər də toplananda 1 manat da buradan oldu 3 manat. 3 manatın üstünə 1 manat da gəlsin deyir 4 manat və 50 qəpik. Bu birincisi idi. Yəni bu 1 idi. İndi isə keçək ikincisinə. İkincisində bizə nə deyir? Camanın 6 manat pulu var idi. O bu pulan neçə qutu karandaş ala bilər? 1 qutu karandaş 1 manat 50 qəpi idi. Baxaq görək neçə dəfə 1 manat 50 qəpiyi toplasan 6 edər. Deməli 1 manat 50 qəpi + 1 manat 50 qəpi. Toplasam eləyir 3 manat. Düzdürmü? Və 3 manatla da 3 manatı toplasan 6 manat eləyir, düzdürmü? Deməli, bunda da 1, 2 dənə 1 manat 50 qəpiyim var, bunda da 3 manat birdir. 2 dənə 1 manat 50 qəpiyim var. Topladığıqda isə deməli ümumi 4 qutu karandaş ala bilər. Keçək üçüncü suala. Nəzrin 1 kitab və 2 qutu stiker almaq istəyir. Onun 5 manat, onun 5 manatı var. Nəzirin istediklərini almağa pulu çatarmı? İndi baxaq. Bir kitab, bir kitab 3 manat 20 qəpi idi. Üzərinə gələk 2 dənə stiker. 2 dənə 1 manat 40 qəpi gələk üstünə görək nə alınır. Aha, gələ indi. Stikerin biri 1 bir manat 40 qəpi idi. 1 manat 40 qəpi. 2 dənə əlavə edəcək. Aha, əlavə edək aha 3 manat 1 manat 4 manat bu da 5 manat qəpikləri toplayanda da 20 40 80 80 20 40 60 60-ın da üzərinə 40 100 ya yəni, 100 qəpiyində 1 manatdır. Deməli ümumi 6 manat lazımdır. Deməli onun pulu çatmaz. Nə qədər pulu çatmaz? 6 manat pul lazımdır var 5 manatı. Deməli 1 manat 1 manatı çatmaz. Keçək 4-cüsünə. 4-cüsündə də istəyir ki, cədvələ görə bir məsələ də siz qurun. Məsələn, belə bir şey qura bilərik ki, aha. Çantanın qiyməti kitabın qiymətindən nə qədər çoxdur? A, çanta deməli 5 manat 70 qəpi idi. Nə qədər çox olduğunu tapmaq üçün çıxmalıyıq. Çıxırıq. Kitabın da qiyməti 3 manat 20 qəpi idi. Təbii ki, çıxmanı yerinə etmək üçün manatdan manatı çıxırıq, qəpikdən qəpiyi. 5 manatdan 3 manatı çıxanda olur 2 manat. 50, 70 qəpikdən də 20 qəpiyi çıxanda olur 50 qəpiy. Keçək 4-cü tapşırığa. Babası 9 manat 60 qəpiy pulun yarısını Nərmana, yarısını isə bacısına verdi. Hər uşağa nə qədər pul düşdü? Həll üsulunuzu təqdim edin. Təqdim edəy bizdə. Deməli 9 manatı bölsək 2 yerə. Hər uşağa düşər 4 manat və qalıq da qalar 1 manat. Və 1 manatımız 1 manatımız 100 qəpi idi. 100 qəpi plus 60 qəpi də orada var. Toplasam 160 qəpi idi. Sonra isə də biz 160 ilə bir-birini yarılıyıq, bölürük 2 yerə. Bu da eləyir 80 qəpi. Deməli hər uşağa 4 manat plus 80 qəpi düşür. Onlar 4 manat 80 qəpi. Beləcə bu səhifədəki tapşırıqların da izahını vermiş olduq. Növbəti səhifələrinizə, növbəti videolarımızda olacaq.